Deməli, coğrafya 24. yıl test doktorasıyım. Dünya halisi mevzusunda 240 testi. Burada son 50 testin tahlilini vereceğim. Grafcast'ın regionlar üzeri əhali sıxılının azalma sırasını müəyyən edin. Deməli, əvvəlki testin ardıdır bu. Deməli, qara sütunlar əhalinin sayını göstərir. Çarpaz xəttləri olan sütunlar isə deməli, ölkənin sahəsini göstərir, regionun sahəsini göstərir. Burada sıxlığın azalmasını görür. Ən böyük sıxlıq, deməli, qara sütunun ən uzun, çarpaz xətti sütunun isə ən qısa olduğu sütundur. Ki, bu 4-cüdür. 4-cüdür əhalinin sayı təxminən 8 milyona nəfərə yaxın, sahə isə deyək ki, 350 mindir. 8 milyon 350 minə böləndə Avro təxmini 25 nəfər. Deməli, ən böyük sıxlıq 4-dədir, 4-cü ilə başlayır. 4-cü ilə başlayır. 2-ci, yenidə bu qara sütunun altından üstün olduğu xətt 1-ci sütundadır. 1-ci sütunda, deməli, əhalinin sayı təxmini 5 milyon nəfər, ölkənin sayısı 350 min nəfər. Burada da sıfır eləcək, hardasa bir 15 nəfər. Deməli, 4-dən çökdü 1-ciyə. İndi, 2-ci sütuna baxaq. 2-ci sütunda 4 milyon nəfər əhalidir. 400 min nəfər də, 400 min kvadrat kilometrdə sahədir. 4 milyonu 400 minə böləndə düşəcək 10 nəfər təxmini. Sonra gəlir 3-cü. 3-cüdə, 3-cü qrafikdə əhalinin sayı 6 milyondur sahə. Deyək ki, 700 min kvadrat kilometr. 1 kvadrat kilometr üçün 7-8 nəfər. Və ən az sıxlığı var 5-ci üstündə. 5-ci üstündə əhalinin sayı 3 milyon nəfər. Sahə isə təxmini 800 min nəfər. 1 kvadrat kilometr üçün 3-4 nəfər. Deməli, sıxlığa görə yenidirəm. Qara sütunu, ağ sütunları, burada çarpaz xətti sütunları müqayisə eləmək lazımdır. Ən böyük sıxlıq 4-cüdədir. 4-dən sonra 1-cüdədir. 1-cüdən az sıxlıq 2-cüdədir. 2-cüdən az sıxlıq 3-cüdədir. Ən az sıxlığı isə 5-cüdədir. Düzgün cavab belə olur. 4-cü, 1-ci, 2-ci, 3-cü və 5-ci. Cavab oldu, seyvəndir. Uyğunluğu müəyyən edin. Demografik keçid mərhələsi və səciyyəvi əlaməti. Demografik keçid mərhələsi və səciyyəvi əlaməti. Yüksək doğum, aşağı ölüm, yüksək təbii artım. Bildiyiniz üçün bu demografik keçidin 2-ci mərhələsinin xüsusiyyətidir. Deməli, A gedəcək. İkinciyə, vadiyyəcə ikinciyə, ikinci, B bəndi, yüksək doğum, yüksək ölüm, aşağı təbiatım, bu demografik keçidin birinci mərhələsinin xüsusiyyətdir. Birinci mərhələdə əhali 1000 ilə 2 dəfə artıb, 1000 illərə, yüksək doğum olub, yüksək olub, ölüm olub, təbiatım olduqca aşağı olub. Deməli, birinciyə gələcək, B ikinciyə gələcək, A, birinciyə B, ikinciyə A. Birinciyə B, ikinciyə A. Cavabı da görüşür. Birinciyə B, ikinciyə A, seybəndə görüşür. Sonra seybəndini oxuyuram. Doğum və ölüm göstərisi arasında fərqin azalması, təbii artımın aşağı düşməsi. Doğum və ölüm göstərisi arasında fərqin azalması, təbii artımın aşağı düşməsi. Bu, dördüncü, demografik keçidin dördüncü mərhələsinin xüsusiyyətidir. Deməli, C gələcək dördüncüyə. C gələcək dördüncüyə. 4-cü mərhələyə. Deməndi, ölümün səviyyəsinin əvvəlki illərdə kimi qalması, doğum göstərisinin aşağı düşməsi, bu demografik keçidin 3-cü mərhələsinin xüsusiyyətidir. Deməli, belə alındı. 1-ə B, 2-yə A, 3-ə D, 4-ə C. 1-ə B, 2-ciyə A, 3-ciyə D, 4-ciyə C cavab oldu, sevəndi. Uyğunluğu müəyyən edin, xüsusiyyətlər. Yüksək təbii artım, urbanizasiya səviyyəsi aşağıdır. Təbiyyatı yüksək, urbanizasiya səviyyəsi aşağıdır. İkinci, təbii artım aşağı, urbanizasiya səviyyəsi yüksəkdir. Birinci verib and ölçələri, and ölçələrin buranın heç birini aid etmək mümkün deyil. Urbanizasiya səviyyəsi, bunlar təbii artım yüksək, urbanizasiya səviyyəsi də and ölçələrində orta səviyyədədir. Cənubi Avropa, Cənubi Avropada deməli, urbanizasiya səviyyəsi yüksəkdir, urbanizasiya səviyyəsi yüksəkdir, təbii artım aşağıdır. Yəni, Cənubi Avropa gedəcək ikinciyə. Cənubi Asiya. Burada təbiyyatı yüksək, urbanizasiya səviyyəsi aşağıdır. Cənubi Avropa gedəcək birinciyə. İran Körfəzi ölkələri. İran Körfəzi ölkələrində urbanizasiya səviyyəsi yüksəkdir. Təbiyyatı yüksəkdir. Burada elə bir bənd yoxdur.
Yani ne gitmeyecek, şarap koyacağım. Ormanda seviyesi aşağıyım, tabiatım ise yükseğim. Yani şarkapta gidecek, tabiatım ise ormanda seviyesi aşağıyım, birinciye. Batı Cem'i ölçülerim. Ormanda seviyesi yüksek, tabiatım aşağı. Alametleri verilen ölçüye ait olan mentigeni iklim diyagramını müeyyün edin. Gelp sivilizasyasına dahildir. Arazisinde faaliyette olan vulkanlara rast gelinir. Garda gölü turizm inşamında mühim rol oynayır. Ehasi demografik çeşidin 4. mehlesinde de Garda gölünün bildirişimi bu. Söhbet. Sistemi tamamlayın. Demeli Slavyan. Çimli'nin evvelinde regionda əhalinin ümumi sayı 1 milyon 500 min, yaxud 1,5 milyon nəfər, həmin ilin sonunda isə 1 milyon 508 min nəfər olmuşdur.
təbii artım 0,7% olduğu nəzərdə neçə min nəfərin miqrasiya etdiyini müəyyən edin. Deməli, əhalinin sayı artıb 1.500.000-dən 1.508.000-ə, 8.000 nəfər əhali artıb. Təbii artım 1000 nəfərə, 0,7% 1000 nəfərə 7 deməkdir. 1000 nəfərə 7 nəfər isə təbii artımın nə qədər olduğunu əvvəlcə hesablayaq. O üçün belə bir tənasib quracaq. 1000 nəfərə 7 nəfər, 1.500.000 nəfərə 2. 1000 nəfərə 7 nəfər, 1.500.000 nəfərə 2. X bərabərdir 1.500.000, burasın 7-yə bölünsün 1000-ə. O da 1.500.000-i 7-yə vurub 1000-ə bölün deyəcək 10.500. Minlər ixtisad yedir, minlər ixtisad yedir. 7-ni vuracaq 1500-də. 7-ni 1500-də vuran deyəcək 10.500 nəfər. Deməli, 10.500 nəfər burada təbii artım hesabına əhali artıb. 10.500 nəfər. Əhalini isə 1.500.000-dən 1.508.000-ə çatıb. Yəni, 8.000 nəfər əhali artıb. Burada isə 10.500 nəfərdir. O yüzden 1.500.000 nəfərin üzərində 1.500 nəfərin üzərində 10.500 gələndə, deməli, təbii artım hesabına əgər köçüb getmə yoxsa, miqrasiya yoxsa, əhalinin sayı olmalıdır 1.500.000-1.500 nəfər. İndi bundan biz əhalinin isə 12 milyon nəfər olan ölkədə doğulanların sayı 70 min nəfər, ölənlərin sayı 22 min nəfər olmuşdur. Təbii artım bu tipinə uyğun dövlətlər qrupu. Yüngülvari hesablama aparaq, deməli 12 milyon ölkədə əhalinin sayı var, artım 70 mindən 22 minə çıxanda 48 min nəfər adam artmışdır. 48 min. 48 min nəfərin artımı o demək ki, hər min nəfərə artım burada çürarlısı 4 nəfər. 10 milyona 48 min 4.8 nəfər deyil 1000 nəfər 12 milyondur təxmini deməli 1000 nəfərə qarşı 4 nəfər artım var. Deməli təbii artım azdır bunlarda. Təbii artım az olan ölkələrdən də. Böyük Britaniya olar, Almanya olar, Macaristan olar, Meksika olmaz. Meksika təbii artım yüksəkdir. İtaliya olar, Rusiya olar, Yaponiya olar, Mongolistan olmaz. Mongolistanda təbii artım yüksəkdir. S bəndində Avstraliya olar, Kanada olar, ABŞ olar, Yeni Zelanda olar. Bu cavab doğrudur. C cavabı. D bəndə Ukrayna olar, Belarus olar, Yordaniya olmaz, təbii artım yüksəkdir. Bolqarstanda olar, Şərq Avropa ölkəsidir. Y bəndə Polşa olar, İspanya olar, Yunanistan olar, Türkiyə olmaz, Türkiyədə təbii artım yüksəkdir. Yenə deyirəm, bu 12 milyon nəfərlik ölkədə 48 min adam artıb. Azərbaycanda əhalinin sayı 10 milyon nəfərdir, Azərbaycan birində təxminən 100 min nəfər artıb. Burada əhalinin sayı bizdən çoxdur, amma artım bizdəkin yarısı qədər. Deməli, bu birinci tipin ölkəsidir. Avstraliya, Kanada, ABŞ, Yeni Zelanda C cavabı doğru cavabdır. Ölkə əhalisinin 1960-1980-2000-ci illərə aid yaş piramidalarında əsasən əhalinin təbii artım gedişini göstərən qraf kimi müəyyən edin. Birinci qraf işdə, deməli, 20 yaşa qədər olanlar azdır. 20-60 yaşlılar çoxdur, 60 yaşdan yuxarılar azdır. 60-cı ilin göstərsinə görə. 80-ci ilə gələndə, deməli, ölkədə uşaqların sayı çoxalıb, yaşlı əhali yerində qalıb, orta yaşların sayı azalıb. 3-cü qrafa gələndə, uşaqların sayı xeyli azalıb, əmək ehtiyatlarının yaşı xeyli çoxalıb, 2000-ci ildə yaşlı əhalinin sayı azalıb. O cürdə deməli, əvvəla burada 20 nəfərdən 60 nəfərə 20 yaşa qədər olanlar az idi, çoxalıb. Deməli, əvvəlcə burada təbii artım yüksəlib, xətt yuxarı düşüb. Sonra uşaqların sayı azalıb, xətt aşağı düşüb. Deməli, əvvəlcə yuxarı qalxacaq, sonra aşağı düşəcək. Deməli, uşaqların sayı əvvəlcə 60-cı 80-ə qədər uşaqların sayı artdığına görə təbii artım yüksək olub. Sonra uşaqların sayı azaldığına görə təbii artım aşağı düşüb. A-da bu görüşmür, B-də də görüşmür, S-də uşağın sayı çoxalıb, təbii artım C cavabında təbii artım əksinə aşağı düşüb. Burada bizim qrafikə görə 80-ci ildə təbii artım yuxarı qalxıb.
S de tepti, D de tepti, C cevabı düzgündü. Demeli 60. ilde. Cedvelde A ve B ölçülerinin demografik göstericileri verilmiştir. Hemen ölçülerin ehalisi için doğru kişileri müeyyen edin. Göstericileri okuyarak A ölçüsü, B ölçüsü. Ölçenin sahesi 1000 kvadratkilometre. A ölçüsü 380 bin kvadratkilometre, B ölçüsü 121 bin kvadratkilometredir. Ölçü ehalisinin sayı 1 milyon neferle. A ölçüsü 128 milyon, B ölçüsü 23 milyon neferdir. Demek A'da ehalinin sayı B'den 5 tepeden çok çoktu. 5 tepeden çok çoktu. 15 yaşa kadar olanların payı A'da 25%, B'de 40%. B'de aşağılar çoktu. 15-65 yaşa kadar olanlar A'da 66%, B'de 57%. Demeli emek ihtiyatları A'da B'den faiz itibariyle daha çoktu. Doğum her bin nefere karşı A'da 18, B'de 27. Ölüm her bin nefere karşı A'da 10, B'de 12. Demek şimdi A'da tabi artım 18 çıkılsın, 10 ilice 8 nefer, B'de tabi artım 22 çıkılsın, 27 çıkılsın, 12 ilice 15 nefer. 8 nefer A'da artır, 15 nefer B'de hala artır.
ehalinin tabii artımı için hükme ait olan ölçerli müeyyenidir. Doğum, ölüm, artım. 17 doğum, 9 ölüm, 8 artım. Demeli 36 doğum, 11 ölüm, 25 artım. 16, 13, 3, 28, 10. 18, 47, 15, 32, 19, 13, 7. Demek ki cinsel tevşalar bir düz kimi tabi artım her bir nefere karşı 12 neferden çok olmalıdır. O yüzden biz burada için payda olan ölçülerde demeli 12'den büyük eletler götürür. Cumhuriyete büyük eletler götürür. Bu da 25'di, 18, 32'di yani 2'di, 4'di, 5'di. 2, 25 nefer tabi artım var. 4, 18 nefer tabii artım var ve 5, 32 nefer tabii artım var. Demek ki bunlar ehal tabii artım için ait olan ölçülerdi. 2, 4, 5. Ehal tabii artım birinci tipine ait olan göstericileri müeyyen edin. Yeni de doğum, ölüm, artım. Birinci tipte bildiğiniz için buraya gelin 12'den çiçeği yorumu aldı. 18, 18, 1'de, 2'de bu öyle birinci tipti. 16, 11, 5. Bu da birinci tipti. 46, 17, 29, 2. tipti, 38, 8, 30, 2. tipti, 18, 11, 7, 1. tipti, 31, 10, 21, bu da 2. tipti. Demek ki adetler götürecek burada biz. Demek ki 8, 5, 7, yani 1, 8 artım var, 2, 5 artım var ve 5, 7 artım var. Demek bunlar tabii artım 1. tipine ait olan ölçülerdi. İnşa etmekte olan ölçülerde iktisadi PR ehalinin payının nispeten az olmasının sebepleri. İş yerlerinin azlığı, iktisadi PR ehalinin payının az olmasının esas sebeplerinden biridir. İş yeri çatışmır. Bir doğru değil. Tabi şartın elbiyeçli olması şart diyor. Tabi şart elbiyeçli olsaydı ehali az olardı. Ehali çok işsizliği var. Demek bu şart diyor. Kadınların emeğe zeyf celp olunması düzgündür. Kadınların çok işlemir, o cüdük saati pere halinin payı azdır. Üç doğurdu. Bütün nekliyat növlerinin zeyf inşafı dörtte değil, bütün nekliyat növleri zeyf inşafı demeyip, inşaf etmekte olan ölçülerde bir içi nekliyat növü üstünlüğü teşkil edilir. Dört septi, iktisadiyetin yüksek inşaf tevhisi, iktisadiyetin yüksek inşaf edemeyip buranın zeyf inşafı edip septi, emek durumu sanayi sahaları zeyf inşaf edildiğine göre iktisadi pere halinin payı azdır. Burada altı doğurdu. Yani düzgün cevaplar oldu. 1, 3, 6. 1, 3, 6 düzgün cevaplardı. Ehalinin kentten şehre migrasyasını yaratabileceği problemler. Kentlerin boşalması, torpağından istifadenin çetinleşmesi. Hakikaten de ehali kentten şehre köçür, kentte kentler boşalır, torpağlardan istifade çetinleşir. Bir doğrudur. Ölçede şehir ehalisinin çoğalması, urbanizasyon prosesinin zayıflaması birbirini inşallayan cümlelerdir. Şehir ehalisinin çoğalırsa urbanizasyon prosesi zayıflamaz. İki sebepti. 3. Şehirde sosyal infrastruktur hizmeti çetinleşir. Çetinleşmesi doğru cevabıdır. Şehirde sosyal infrastruktur hizmet çetinleşecek. 3. Doğrudur. Ölçenin demografi inşafının süratlenmesi. Buna demografi inşaf süratlenmez. 4. Sebepti. 5. Ehalinin sanayi sahilinde daha çok çalışması, ehali sanayide daha çok çalışmır, kentlerin boşalması hesabına. 6. Kent ehalisinin demografik kuruluşunun pozulması doğrudur. Demeli, ehalinin kentte şehre migrasya, köçmesinin yaratabileceği problemler, kentlerin boşalması, topraklardan istifadenin çetinleşmesi, şehirlerde sosyal infrastruktur hizmetinin çetinleşmesi, kent ehalisinin demografik kuruluşunun pozulmasıdır. Ölçeden gelen emek emigrantlarının sayının çok olması sebep olur. Emek emigrantı işlemek için gelen insandır. Mekanik azalmaya sebep olur. Halkı mekanik şekilde azalır. Bir doğru değil. Urbanize seviyesinin azalmasında bunun urbanizeye dâhli yoktu. Kentten de girdiler, şehirden de girdiler. Urbanizeye prestin bunun dâhli yoktu. Emek ihtiyatı azalır. Ona göre ki gelen emek ihtiyatıdır. Emek kabiliyetli ehalidir. 3. Emek ihtiyatı azalır. Ehalinin yaş tertibi yaşların payı çoğalır. Gelenler yaşlılar gitmir. Yaş, orta yaşlılar gelirse demeli ehalinin yaş tertibi yaşların payı ister istemez artacak. 4 doğru değil. Tabi artım yükselmesine tabi artım yükselmeyecek.
və əmək ehtiyatlarının artması, əmək ehtiyatı artmır, əksinə azalır. Ən düzgün cavab oldu. Ölkədən gedən əmək emigrantlarının sayının çox olması mexaniki azalmaya səbəb olur, əmək ehtiyatlarının azalmasına səbəb olur və əhalinin yaş tərkibində yaşların payının çox olmasına səbəb olur. Ölkəyə gələn əmək emigrantlarının sayının çox olması səbəb olur. Əmək emigrantı işləmək üçün gəlinən ölkədir. Əhalinin sayının mexaniki artmasına səbəb olur. Əhalinin sayı mexaniki şəkildə artır. Bir doğrudur. Əhalinin təbii artımın aşağı düşməsi. Təbii artma bunun dəxli yoxdur. Əmək emigrantlarının çox olmasının təbii artma dəxli yoxdur. Əmək ehtiyatlarının sayı artır. Kənardan əgər əmək işləmək üçün əhali gəlirsə, əmək ehtiyatlarının sayı artacaq. Üç doğrudur. Ölkənin inzibati ərazi bölgüsünün dəyişməsinə, ölkənin inzibati ərazi bölgüsünə bunun dəxli yoxdur. Əhalinin sayının mexaniki azalmasına, mexaniki azalmıyor, mexaniki artmasına səbəb olur. 6. Əhalinin yaş tərkibində orta yaş qrupunun payının artmasına, gələnlər orta yaş qrupu əhali olduğunu görə orta yaş qrupunun payı artır, doğrudur. Deməli, ölkəyə gələn əmək emigrantlarının çox olması, əhalinin sayının mexaniki artmasına səbəb olur, əmək ehtiyatlarının sayının artmasına səbəb olur, əhalinin yaş tərkibində orta yaş qrupunun payının artmasına səbəb olur. Qərbi Avropa ölkələrinin yüksək iqtisadi inkişafının demografik nəticələri. Demografik böhran, yüksək iqtisadi inkişafın nəticəsində demografik böhran buralarda baş verir. Baş verir, əhali artmır. Bir, doğrudur. Demografik partlayış olmur. Bu inkişafda olan ölkələrdədir. Orta ömür müddətinin yüksəlməsi, orta ömür müddəti yüksəlir inkişafmış ölkələrdə. Əhalinin yaş tərkibində yaşların payı artır, düzdür. Məsələn, bəzi inkişafmış ölkələrdə, deməli, 65 yaşdan yuxarılar, hətta 20%-dən çoxdur. Uşaqların sayından çoxdur. Bu da düzdür. Emigrasiyanın güclənməsi, emigrasiya güclənmir. Əksinə, bura kənardan əhal gəlir, emigrasiya güclənir. Səbdi, işçi qüvvəsi artıqının yaranmasına, bunlar da işçi qüvvəsi çatışmır, artıqlığı yaranmır. Deməli, Qərb Avropasının yüksək iqtisadi inkişafının demografik nəticələri, demografik böhrandır, orta ömür müddətinin yüksəlməsidir, əhalinin yaş tərkibində yaşların payının artmasıdır. 1, 3, 4. Qərb Avropa ölkələrinin yüksək iqtisadi inkişafının demografik nəticələri. Su vurmanızası prosesi güclənir, düzdür. Yüksək iqtisadi inkişafın nəticəsi, su vurmanızası prosesinin güclənməsidir. Yəni, əhali şəhərdən şəhərin ətrafına köçür. Yuxarı yaş qrupunun payının azalması, yuxarı yaş qrupunun payı azalmır, əksinə artır. Emigrasiya prosesinin güclənməsi, emigrasiya prosesi buradan getmirlər, əksinə bura gəlirlər, emigrasiya prosesi güclənmir. İmmigrasiya nəticəsində etnik tərkib dəyişir. İmmigrasiya nəticəsində etnik tərkib dəyişir. 4 doğrudur. Əhalinin təbii artım sürətinin azalması. Təbii artım sürəti. Xətəs xəmətdən dünya hasının daha seyrək məhsulaşdığı ərazilərin müəyyənin bir düz kimi təbii şəraitin əlverişli olduğu yerlərdə insanlar az məhsullaşırlar, seyrək məhsullaşırlar. İndi bura haradır? Deməli, qütbə yaxın yerlərdə, Şimal Amerikada 3-dür, Avrasiyada 1-dir. Deməli, Sibirin şimal hissəsi, Kanadanın şimal hissəsi 1-3 əhali seyrək məhsullaşıb. Sonra 2 göllər ətrafında əhali sıx məskunlaşıb, 5 Almaniyada əhali sıx məskunlaşıb, 7 Hindistanda əhali sıx məskunlaşıb, 4 Namib səhrası əhali seyrək məskunlaşıb, 6 Avstraliya səhralardır, yenə də əhali seyrək məskunlaşıb. Avstraliyada əhali əsas cəmlənibdir ölkənin canıb şərq hissəsindən. Deməli, əhali seyrəkdir harada? 1 Sibirin şimal hissəsində, Tayqa Tundra zonasıdır, 3 Kanadanın şimal hissəsində yeni yaşayış üçün şərait pisdir. Sonra 4 Namib səhrası və 6 Mərkəz Avstraliya. Deməli, 1, 3, 4, 6 cavabları doğrudur. 1, 3, 4, 6-da əhali seyrək məsunuşub. 2-də əhali sıxdır, 5-də əhali sıxdır, 7-də əhali sıxdır, 2, 5, 7 səhvdir, 1, 3, 4, 6 doğru cavabdır.
1, 3, 4, 6. Əhalinin təbiatının birinci tipinə aid olan əksər ölkələr üçün səciyyə var əmətlər. Əhalinin ümumi sayında uşaqların payının yüksək olması, birinci tipə aid olan ölkələrdə uşaqların payı yüksək deyil, əksinə azdır. Bir səbdir. Yaşlı əhalinin payının çoxalması düzgündür. Birinci tipə aid olan ölkələrdə yaşlı əhalinin payı çoxdur. Bəzi ölkələrdə yaşlı əhalinin payı 65 yaşdan yuxarılar nəzərdə tutulur, 20%-dən çoxdur. İki doğrudur. Urbanizasiya səviyyəsinin yüksək olması. Birinci tipə aid olan ölkələrdə urbanizasiya səviyyəsi yüksəkdir, düzgündür. İşçi qüvvətinin tələbatının yüksək olması. İşçi qüvvətində böyük tələbat var, o yüzden ki, yaşlı əhali çoxalır. Hər il, sən deyək ki, Almaniyada 1 milyon nəfər adam pensiyaya çıxır. Amma məsələn 16 yaş tam olanların sayı 500 min nəfərdir. 500 min iş yeri boşalır. O yüzden işçi qüvvətinin tələbatı yüksək olur. Urbanizasiya səviyyəsinin aşağı olması. Urbanizasiya səviyyəsi yüksəkdir. Səbti, təhsil səviyyəsinin aşağı olması. Səbti, təhsil səviyyəsi burada yüksək səviyyədədir. Deməli, düzgün cavab oldu. 2, 3, 4. Əhalinin təbiatının ikinci tipinə aid olan əksər ölkələr üçün səciyyə var əmətlər. Təqaüd yaşlı əhalinin payının çoxluğu. İkinci tipə aid olan ölkələrdə yaşlı əhali azdır. Ona görə də təqaüd yaşlı əhalinin payı çoxdur, azdır. Cavab səhvdir. Əhalinin həyat səviyyəsinin yüksək olması. Əhalinin həyat səviyyəsi yüksəkdir, əhalinin həyat səviyyəsi aşağıdır. Bu da səhvdir. Kənd əhalisinin payının çox olması. İkinci tipə aid olan ölkələrdə əhalinin çox hissəsi hələ də kəndlərdə yaşayır. Üç doğrudur. Suburbanizasiya prosesinin baş verməsi. Suburbanizasiya əhalinin şəhərdən şəhərin ətrafına səs-küydən sakitliyə getməsidir. Bu inkişaf etmiş ölkələrdədir. İkinci tipə aid olan ölkədə belə bir şey yoxdur. Resepti. Sosial xidmət və məşğulluqla məşğulluqda problemlərin yaranması. Sosial xidmət və məşğulluqda problemlər yaranır ikinci tipə aid olan ölkələrdə. Doğrudur. Emiqrasiyanın intensiv olması, emiqrasiya köçüb getmədir. Daimi orada köçüb gedirlər. Emiqrasiya intensiv olur ikinci tipə aid olan ölkələrdə doğrudur. Deməli, əhali təbiatının ikinci tipə aid olan ölkələrdəki problemlər kənd əhalisinin payının çox olmasıdır. Sosial xidmət və məşğulluqda problemlərin yaranmasıdır və emiqrasiyanın intensiv olmasıdır problemlər. Xəritəsi xidmətlərin insan inkişaf indeksinin daha yüksək olduğu ölkəli müəyyən. İnsan inkişaf indeksi bildiyiniz kimi Birləşmiş Millətlər Təşkilatının təklifi ilə təşkil olunmuş göstəricilərdir. Bu göstəricilərlə ölkənin insan inkişaf indeksi müəyyən olunur. İnsan inkişaf indeksi yüksəkdir inkişaf etmiş ölkələrdə. Ki burada 1-dir Kanada, 2-dir Norveç, sonra 3 Avstraliya. Sonra 6 Papua Yeni Gvineya'da burada insan inkişaf indeksi aşağı seviyededir. Sonra Hindistan'da insan inkişaf indeksi aşağı seviyededir ve Merkez Afrika insan inkişaf indeksi aşağı seviyededir. Demek ki insan inkişaf indeksinin daha yüksek olduğu ölkeler demek ki 1, 2, 3. 1 Kanada, 2 Norveç, 3 Avustralya. 1, 2, 3 doğru cevabdır. Xəritəsi xidmətlərin urbanizasiya səviyyəsinin daha aşağı olduğu ölkəli müəyyənin. Urbanizasiya səviyyəsi yenidə inkişaf etmiş ölkələrdə yüksəkdir. İran körfəzi ölkələrində yüksəkdir. İnkişafda olan ölkələrdə urbanizasiya səviyyəsi xeyli aşağıdır. Deməli, 2-də urbanizasiya Kanada'da urbanizasiya səviyyəsi çox yüksəkdir. 5 Avstraliyada urbanizasiya səviyyəsi çox yüksəkdir. Urbanizasiya səviyyəsi aşağıdır. Afrika'da Etiyopiya ilə Sudanın sərhədində bir işarət var, orada aşağıdır. Sonra Pakistanla Afganistan sərhədində 4 rəqəm var, orada aşağıdır və deməli Zond adalarında İndoneziyanın yaxınlığında 3 nöqtəsi var, orada urbanizasiya səviyyəsi aşağıdır. Deməli 1 2 3 aşağıdır. 1 3 4 urbanizasiya səviyyəsi aşağıdır. 1 3 4 6 burada Çildədir nöqtə. Çildə yalancı da olsa urbanizasiya səviyyəsi yüksəkdir. Düzgün cavab oldu 1 3 4. Cədvələ sizin çəp sıraları müəyyən edin. Demək işsizlər, işsizliyin növü, friksiyon, struktur, dövri. İlk iş yerini axtaran universitet məzunu, bu struktur işsizlik deyil bu. İş yeri axtarır bu. Bu friksiyon bunu saymaq olar. Bir de bir yanlış fikirdir, səhvdir. Bunu götürəcük. 2. Yeni texnologiyaların tətbiqi ixtisara düşən insanlar, yeni texnologiya tətbiqi ixtisara düşən insanlar bu struktur işsizliyidir.
Bu da friksiyon değil. Burada bu struktura aitti, bu da səhvdir. Teknoloji inkişafı nəticəsində işsiz qalan şəxs. Bu teknoloji inkişafı nəticəsində işsiz qalan şəxs bu struktur işsizliyidir. Bu doğrudur. 4. Ticaretin zəifləməsi nəticəsində işini itirən satıcı. Bu iqtisadi böhran. Bu təbii işsizlik deyil. Gördüm, mesela dövr işsizliği diyor bu. Bu geri tabi işsizliğiydi. 4. Vacuda yanlıştı. 5. Emeğe karşı olduğuna göre ona teklif edilen, işten imtina eden insan friksiyon işsizdi. Friksiyon da bu. Öz isteğiyle iş yerini terk edip yeni iş aktaran insan da dövri işsizdi. Dövri işsizdi. Bu da doğrudu. Demek düzgün cevap oldu. İlk iş yerini aktaran üniversite mezunu struktur işsizliği değil. 2. Yeni teknolojinin tətbiqiyle ixtira düşen insan friksiyon işsizliğe ait değil. Ve 4. Ticaretin zəifləməsi nəticəsində işini itirən satıcı da dövri işsizliğe ait değil. 1, 2, 4. Doğru cevap. Demografiyada tədqiqat apardığı regionda əhalinin ölüm səviyyəsinin dəyişmədiyini, doğumun səviyyəsinin isə aşağı düşməsini müşahidə etmişler. Bunu iqtisadiyyat və səhiyyənin inkişafı, həyat səviyyəsinin yüksəlməsi və qadınların ictimai fəallığı ilə əlaqələndirmişlər. Mətndə qeyd olunan xüsusiyyətlərin uyğun gəldiyi ölkələri müəyyən edin. Bunlar yeni sənədləşmiş ölkələrdir. Argentina aiddir bura, Meksika aiddir, Braziliya aiddir. Afganistan geridə qalmış ölkədir, Madagaskar geridə qalmış ölkədir. Əslində Türkiyədə bura aid eləməz olar, amma Türkiyədə doğumun səviyyəsi aşağı düşmür. Ona görə Türkiyəni bu siyahıya aid eləmək o mənada düzgün deyil. Deməli, Argentina, Meksika, Braziliya cavabı doğrudur. Qərbi Avropada immiqrasiyanın yarattığı problemler. Miqrasiya kişilerin üstünlüğü təşkil etməsi, əhalinin cins tərkibini dəyişməsinə gətirib çıxarır. Həqiqətən də belədir. O işləməyə gələndən çoxu kişilərdir. Bir doğrudur. Əhalinin sayının artımında olan gerilmeler aradan kalkır. Burada bir problem yoxdur. Bu da cevap səhvdir. Yerli əhalinin xüsusi çəkisi nisbətən azalır. Bu da bir problemdir. Yerli əhalinin xüsusi çəkisi nisbətən azalır. Üç doğrudur. 4. Təbii artım yüksəlməsi demografik siyasətdə çəkilən xərclərin çoxalmasını tələb edir. Bu, bunlar üçün problemdir. Bu, belə bir demografik siyasətdə onsuz da həyata keçirirlər. Problemdir bu. Gələcəkdə təqaüd yaşda olanların faiz göstərici yüksələ bilər. Bu, problemdir. Bir problemdir. Əhalinin kəndlərə miqrasiyasının əkinə yararlı torpaq sahələrinin azalmasını gətirib çıxarır. Əhali kəndə miqrasiya etmir. Əkinə torpaq sahələri də azalmır. Bu da problem diyor. Deməli, immiqrasiyanın yarattığı problemler, miqrasiyada kişilerin üstünü təşkil etməsi, əhalinin cins tərkibini dəyişməsini gətirib çıxarır. 1. Yerli əhalinin xüsusi çəkisi nisbətən azalır və 5. Gələcəkdə təqaüd yaşlı olanların faiz göstəricisi yüksələ bilər. 1, 3, 5. İnşa etmiş ölkələrdə miqrasiya prosesinin yüksək olması hansı demografik problemlerin həllinə müsbət təsir göstərir. Şəhər əhalisinin sayı artır, şəhərlərin ərazisi genişlənir. Şəhər əhalisinin sayı artır, şəhərlərin ərazisi genişlənir. Bu, belə bir problemi həll eləmir. Əhalinin sayının artması yüngül sanayinin inkişafına müsbət təsir göstərir. Onlar yüngül sanayını inkişaf etdirmək deyil, ədə maraqlı deyirlər. Yüngül sanayından da qadın əməyinə ehtiyac var. İşləməyə gələndən çoxu kişilərdir. Bu problemi həll eləmir. Əhalinin sayının artımı təmin edilir. Əmək qabiliyyəti əhalinin faiz göstərisi çoxalır. Doğrudur. Bu problem həll olunur. Təsərrüfat sahələrinin işçi qüvvəsində təminat asanlaşır. Doğrudur. İşçi qüvvəsində təminat asanlaşır. Əhalinin yaş tərkində olan uğursuzluqlar aradan qaldırılır. Orta yaşda olan əhali da azdır. Dəmincə ehtiyatlar çatışmırdı və bu uğursuzluq aradan qalxır. Doğrudur. Ölkələrdə təsərrüfatın tək mərkəzli strukturu formalaşdırır. İnşa etmiş ölkələrdə tək mərkəzli təsərrüfat strukturu yoxdur. Çox mərkəzlidir. Deməli, immiqrasiya bunlarda aşağıdakı demografik problemlər həll edir inşa etmiş ölkələrdə. Əhalinin sayının artımını təmin edilir. Əmək qabiliyyəti əhalinin faiz göstəricisi çoxalır. Təsərrüfat sahələrinin iş qüvvəsində təminat asanlaşır və əhalinin yaş tərkibində olan uyğunsuzluqlar aradan qalxır. 3, 4, 5. Əhalinin artımına təsir edən amillər. Sosial iqtisadi inkişaf təsir edir. Əhalinin cins tərkibi təsir etmir. Uşaq və gənclərin payı təsir etmir. Ölkədə tibbi inkişaf, təbii artıma
əhal artımına təsir edir. 4. Ölkənin inzibat əzvuruşu təsir etmir. Demografi siyaset istiqaməti bildirir kimi ki, əhal artımı yüksəltməyə yönəldilən, bir də əhali artımını məhdudlaşdırmağa yönəldilən demografi siyaset var. Bu da əhali artımına təsir edən amillərdəndir. Demək, düzgün cavab, əhal artımına təsir edən amillər sosial iqtisadi inkişafdır, ölkədə tibbin inkişafıdır və demografi siyasətinin istiqamətidir. 1, 4, 6. Gənclərin və uşaqların xüsusi çəkisinin azaldığı və yaşlı nəslin artdığı ölkələri müəyyən edin. Deməli, bildiyiniz kimi uşaqların və xüsusi çəkisi az olduğu, yaşlı nəslin çox olduğu ölkələr, bunlar inkişaf etmiş ölkələrdir, uzun ömürlü ölkələrdir. Əhali artımının birincisinə aid olan ölkələrdir ki, burada Böyük Britaniya verilib, İsveç verilib, Yaponiya verilib. 1, 2, 4. İsveç, Böyük Britaniya 1, İsveç 4, Yaponiya 2, 1, 2, 4. Obrisi ölkələr İndoneziyadır, Nigeriyadır və Peru yoxşayır. 6 dəqiq yeri görüşmür. Deməli, 1, 2, 4 uşaqların xüsusi çəkisi, gənclərin uşaqların xüsusi çəkisi azdır, yaşlı nəslin payının çox olduğu ölkələrdir. 1, 2, 4. Verilən yaş cins piramidasına aid olduğu təbii artım tipinə uyğun gələn ölkələr üçün səciyyə bilir. Piramidiyaya baxanda görür ki, uşaqlar çox, yaşlılar azdır, yaş artdıqca əhalinin sayı azalır. Deməli, bu əhal təbiiyyatının ikinci tipinə aid olan ölkələrdəndir, kasıb ölkələrdəndir. 1. İmmigrantlar emmigrantlardan çoxdur. Əksinə, bunlarda emmigrant emmigrantdan çoxdur. Buradan köçüb gedirlər, işsizliyi var bunlardan. 2. Əhalin orta ömür müddəti aşağıdır. Həqiqətən əhalin orta ömür müddəti bunlarda aşağıdır. Elə strukturdan da, piramidadan da bu görüşür. 2. Doğrudur. Demografi böhran müşahidə edilmir. Əksinə, bunlarda demografi partlayış müşahidə edilir. Yəni, demografi böhran müşahidə edilmir, doğrudur. 4. İqtisadi cəhətdən PR əhali 4-cü sektorda çalışır. Bunlarda əhali 1-ci, 2-ci sektorda çalışırlar. Hasta sənayesində, kənd təsərrüfatında, olsa-olsa sənayedə 1-ci, 2-ci sektorda əhali daha çox çalışır. 3-cü, 4-cü sektorda çalışanların sayı çox azdır, səhvdir. Şimali Amerika regionunda yerləşir. Şimali Amerika regionunda belə bir şey yoxdur, səhvdir. 6. İqtisadiyyatı əsasən mineral və aqrar xammal istiqamətli düzgündür. İqtisadiyyatları əsasən xam mineral və aqrar xammal istiqamətlidir. Kənd təsərrüfatı xammal istiqamətlidir. 6. Doğrudur. Deməli, bu piramidada, piramidaya uyğun gələn ölkələr tipində əhalin orta ömür müddəti aşağıdır, demografik böhran müşahidə edilmir və iqtisadiyyatı əsasən mineral və aqrar xammal istiqamətlidir. 2, 3, 6 cavabı doğrudur. Ölkədə iqtisadi cəhətdən PR əhalinin 5,7 milyon nəfəri maddi istehsal, 2,7 milyon nəfəri isə qeyri-istehsal sahələrində çalışır. İşsiz əhalinin 30% təşkilini bilərək ölkənin əmək qabiliyyəti əhalisinin sayını hesablayan milyon nəfərlə. Deməli, ölkədə 5,7 milyon maddi, 2,7 milyon isə qeyri-istehsal sahələrində çalışır. İqtisadi cəhətdən PR əhalinin cəmi sayını tapağa biləcək. Bunun üçün 5,7 üzərinə 2,7-ni gələcək. 5,7 milyon üzərinə 2,7-ni gələcək. 8,4 milyon. Deməli, bu ölkədə iqtisadi cəhətdən PR əhali 8,4 milyondur ki, bu da işsizlər çanı 70% təşkil edir. 130 çanı 70% edir. 70%-miz 8,4 milyondur. 100% də olacaq əmək ehtiyatlarının, yaxud əmək qabiliyyəti əhalinin cəmi sayı. Yəni, belə bir tanəsi qurmalı, əmək ehtiyatlarının ümumi sayını tapa bilirik. 70%-miz 8,4 milyondur, 100%-miz 2-dir, bu 100%-miz əmək qabiliyyəti əhalinin sayıdır. X bərabərdir. 100% bölünsün 8,4 milyon, bölünsün 70%, 100-i 8,4 buradan deyəcək 840, 840-ı 70-ə bölün deyəcək 12. 12 milyon nəfər deməli bu ölkədə əmək qabiliyyətli əhali var. Məsələnin şərtində milyon nəfərlə mötəzənin içərisində yazdığına görə ona görə də cavab olur 12. Ölkənin əmək qabiliyyətli əhalisinin 68%-ni iqtisadi cəhətdən PR əhali 8 milyon nəfərini isə işsizlər təşkil edir. Ölkənin əmək qabiliyyətli əhalisinin ümumi sayını milyon nəfərlə hesablayın. Deməli, məsələdə deyir ki, 68% iqtisadi cəhətdən PR əhalidir. 8 milyon nəfər işsizdir. İşsizlərin neçə faiz olduğunu görürük. İşsizlər, deməli, PR əhalinin
Əmək qabili əhalinin 168, 32% təşkil edir. Deməli, 32%-imiz 8 milyondur. 100%-i tapmaqla, 100%-i neçə milyon nəfər olduğunu tapmaqla əmək qabili əhalinin sayını tapa bilirik. Onun üçün 168 çıxdı 32%, 32%-imiz həmin 8 milyon nəfər olacaq. Deməli, 32%-imiz 8 milyondur, belə tənasib qururuq. 100%-imiz x-dir. X bərabərdir. 100%-i bıraq 8 milyonu, eləcək 800 milyon, 800 milyonu 32-yə bölündür, düşəcək 25 milyon. Deməli, ölkədə əmək qabiliyyəti əhalinin sayı 25 milyon nəfərdir. Cavab olacaq 25 milyon. Yazışda milyon yazda yazıldığına görə siz ancaq cavab deyəcəksiniz 25. Cavab belə. Ölkədə əhalinin sayı 8.265.000 nəfər. İllik təbii artım 66.120 nəfər olmuşdur. Hər 1000 nəfərə düşən təbii artım müəyyən edin. Deməli, tənasib elə görüşür burada. 8.265.000 nəfərə qarşı 66.120 nəfərə artıb 1000 əks. Belə tənasib qurur. 8.265.000-in 66.120-yə nisbəti bərabərdir 1000-in x-ə nisbəti. Belə tənasib qururuq. 8.265.000 66.120 nəfərə artma gətirib çıxardı. 1000 nəfərə nə qədər düşür ona baxırıq. Buradan x bərabərdir. 1000-i vuracaq 66.120-yə bölücük 8.265.000-ə. X bərabərdir. Bunu yazaq. 1000-i vurasın 66.120 bölücün 8.265.000. İndi burada uşaqlar 1000-in 3 dənə sıfırı ilə 8.265.000 3 sıfır ixtisar gedir. Yəni, orada qaldı ilə 1. 66.120 bölürsün 8.265-ə. Bir də deyirəm, 66.120 bölürsün 8.265-ə alırsın 8. Deməli, hər 1000 nəfərə qarşı artım olur 8 nəfər. Cavab olur 8. Ölkə əhalisinin sayı 80 milyon nəfərdir. Bir ildə ölkədə doğulanların sayı 1,9 milyon nəfər, ölənlərin sayı 0,7 milyon nəfərdir. Hər 1000 nəfərə düşən təbii artımı hesablayın. Demək, 80 milyon əhali var. Bir ildəki artımı hesablayaq, 1,9 milyon doğulanların sayı, ölənlər 0,7 milyondur. 1,9-dan 0,7-dən çıxanda, deməli, bir ildə təbii artım edir 1,2 milyon. Deməli, 80 milyona artır 1,2 milyon, 1000 nəfər artır 2, tənasibimiz belə olacaq. Əvvəla 1,9-dan milyondan 0,7 milyon çıxanda 1,2 milyon deməli, illik təbii artımdır. İndi hər 1000 nəfərə düşən artım tapmadan ötürü tənasib qururuq. Tənasibimiz belə olur. 80 milyona artır 1,2 milyon, 1000-ə artır 2, x bərabərdir. 1000 burasın 1,2 milyon, bölünsün 80 milyon. Milyonlar iqtisad gedir. 1000-i 1,2-yə vuran deyəcək 1200. 1200-i 80-ə böləndə düşəcək 15. Deməli, cavab olur 15. Bir də deyirəm, x bərabər 1000 burasın 1,2 milyon bölünsün 80 milyon. Milyonlar iqtisad gedir 1,2 milyonun, 1,2-dəki milyonla 80 milyondakı milyonlar iqtisad gedir. 1,2-ni 1000-ə vuran deyəcək 1200. 1200-i 80-ə böləndə düşəcək 15. Deməli, hər 1000 nəfərə düşən artım 15 nəfərdir. Ölkə əhalisinin sayı 100 milyon nəfərdir. Bir ildə ölkədə doğulanların sayı 2,8 milyon nəfər, ölənlərin sayı 1,2 milyon nəfərdir. Hər 1000 nəfərə düşən təbii artımı hesablayır. Eyni qaydada. Bir illik təbii artımı tapaq. Bunun üçün 2,8 milyondan 1,6 milyonu çıxırıq. 2,8-dən 1,6-dan çıxandı, deməli illik təbii artımı eləyir 1 milyon 200 min. Yaxud 1,2 milyon. İndi əhalinin sayı 100 milyondur. Deməli, 100 milyon nəfərə qarşı artıb bir ildə 1,2 milyon. Belə tənasib qururuq. 100 milyona artıb 1,2 milyon. 1000 nəfərə artıb x. 1000 nəfərə artım istəyir. X bərabərdir. 1000 vururuq 1,2 milyona. Böldük 100 milyona. Yenə də milyonlar iqtisad getdi. 3,0 milyonlar iqtisad getdi. 1000-i 1,2-yə bölünəcək 1200, 1200-ü 100-ə böləndə düşəcək 12. 1200-ü 100-ə böləndə eləyəcək 12. Deməli, hər 1000 nəfərə qarşı artım 12 nəfərdir. Cavabı 12 şəklində yazdıq. O ki, nəfərlə, hər 1000 nəfərə qarşı artım 12 nəfərdir. Ölkə
ölçüde halinin sayı 8.265.000 nefer, tebiatım her bin nefere 8 nefer olmuştur. İdlic mütlak artım hesaplayın. Demek 8.265.000 haldi, tebiatım bin nefere 8'di. Tenasübümüz böyle olacak. Bin nefere 8 nefer, 8.365.000'e 2 nefer. Bunun her, demek mutlak artımın sayı tabası. Ne kadar hal artık bilirdi. Mine 8.365.000'e 2x beraberdi. 8.365.000 burasının 8 nefer bölünsün min. O minin 3 sıfırıyla o sözlerdeki mı ina şeklinde yazdığımız min ihsar gelir. Demek ki 8.265'i vurursun 8'e. 8.265'i min sözüne de ihtiyacı yoktu. Onu Brusya'da birbaşa 8'e. O derece 66.120. Demek ki ölçüdeki idlic mutlak artım 66.120 neferdi. Demek ki ölçüdeki idlic mutlak artım 66.120 neferdi. Cevap olacak 66.120. 66.120 olur cevap. Ölçüde halinin sayı 8.800.000 nefer. Tebiatım her bin nefere 10.000 nefer olmuştur. İllik mütlak artımı hesaplayın. Yine de bir yakışım ediyoruz. Demeli min nefer 11 nefer artıp 8.800.000'e 2 artıp. Eyni kaydında. Min nefer 11 nefer artıp 8.800.000'e 2 artıp. X beraberdi. 8.800.000 burası 11 bölünsün min. 8.800.000 burası 11 nefer bölünsün min. Yeniden o yazdaki min. Harfler yazın minle. Minin 3 tane 0'ı ihsar etti. Bir surette bir mehrecleri. 8.800'ü vurdu 11'e. 8.800'ü 11'e brandı edecek 96.800'ür. 8.800'ü 11'e branda edecek 96.800 nefer. Demek ki ölçüde 50 tabi artım, mutlak artım edecek 96.800 nefer adam artıp. Cevap oldu 96.800. A regionunda ehalinin ümumi sayı ilin evvelinde 130 milyon nefer, tebiatım ise her bin nefere menfi 2 olarsa hemen ilin sonunda ehalinin sayını hesaplayın. Demek tenasübümüz böyle olacak. Mine menfi 2 130 milyonu x. Mine menfi 2 130 milyonu x. X beraberdi. X beraberdi. 130 milyonu buracık menfi 2'ye bölücü mine. X beraberdi. 130 milyonu bulduk menfi 2'ye. Elecek yenilerim. O milyon milyonu mine bölende min kalır. Demeli 132'ye 260 içini buradan 137 260 milyon mine stadyelinde o mığlığını mindeki 3 sıfırdan ister yerinde 10 yerinde kalacak 260 bin. Demek ki 2 tane 130 bin. Milyon okumayın da onu min okuyun. İlerici 260 bin. Demek ki ölçüde halinde 260 bin nefer azalacak. 130 milyondan indi 260 bin çıkmağı lazımdı. İlerici 130 milyondan 260 bin çıkandı. İlerici 129.740 nefer. Demek ki ölçüde her bin nefere karşı 2 nefer azalıpsa ilin evvelinde 130 milyon olan ehali ilin sonunda 260 bin nefer azalarak olacak 129 milyon 740 nefer. Düzgün cevap 129 milyon 740 nefer. Ölçüde demir yolların ümumi uzunluğu 20.000 kilometre. Orta sıklığı ise 400 metre bölünsün kvadrat kilometredir. Ölçüde ehalinin orta sıklığı 100 neferdirse ölçü ehasının sayını hesaplayın. Demek inşallah biz birincisi burada ölçenin sahesini tapmalıyız. Ölçenin sahesine geldi. Ölçenin sahesini tapmalıdan önce de demir yolunun sıklığından istifade ediyoruz. Demir yolunun sıklığı, demek ki sahen tapmalıdır. Uzunluğu bölücü sıklığa. Demir yolların uzunluğu 20.000 kilometredir. 20.000 kilometre bölücük bir kvadrat kilometrede 400 metredir. 400 metre bölünsün kilometre kvadrata bölmeli 3.
Ama indi bu işi görmediniz mi? Suretteki kilometre, mesajdaki metri kısar ediyemeyiz. Yuvar göre icrim mini kilometre şeklinde yadırım. 400 metre çevirdiği 0,14 kilometre. 400 metre 0,14 kilometredir. Ki suretteki kilometre, mesajdaki kilometre kısar edebilsin. Yani icrim mini bölücü 0,14'e. İcrim mini bölücü 0,14'e bölücü düşerdi 5000. 4'e bölücüye düşerdi 5000. Ama 0,14'e böldüğümüze göre düşün 50.000. Demek ki ölçenin saati 50.000 kvadrat kilometredir. Ölçenin saatini taptık 50.000 kvadrat kilometredir. Şimdi bu ölçede 1 kvadrat kilometrede 100 nefer yaşıyor. Tanesimiz böyle olacak. 1 kvadrat kilometrede 100 nefer, 50.000 kvadrat kilometrede ikiz bile tanesim kuracak. Yatsın gösterelim. 1 kvadrat kilometrede 100 nefer, 50.000 kvadrat kilometrede x nefer ehali yaşıyor. X beraberdi. 50.000'i vuracak 100'e. 50.000'i vuracak 100'e bölücü 1'e. 50.000'i 100'e vuranda 10'a vuranda 500.000, 100'e vuranda 5 milyon. Demeli ölçü ehasının sayı 5 milyon neferdi. Cevabı indi 5 yazacak. Yani milyon müötesi yazdım. Milyon nefer müötesi için yazdım. Cevap olur 5. Ölçüde demir yollarının orta sıfırı 400 metre bölünsün kvadrat kilometre. Yani bir kvadrat kilometre 400 metre uzunluğunda demir yolu var. Uzunluğu ise 32 bin kilometredir. Bu ölçüde ehalinin sayı 8 milyon nefer ise ehalisinin orta sıfırını hesaplayın. Şimdi birinci nöbde ölçenin sayısını tapmadı. Ölçenin sayısını tapmadığına ötürü saha beraberdi. Demir yolun uzunluğun biz bir kvadrat kilometre düşen o 400 metre bölmeliyiz. Onun da ölçen sayısı da bozulur. Saha beraber uzunluğu bölünsün, demir yolun uzunluğu bölünsün, sıklık. O da beraber 32 bin kilometre bölünsün, 400 metre bölünsün, kilometre kvadrat. Şimdi ihtar apara bilmediğiniz gibi biz metri, 400 metre, kilometre ifade edemeliyiz. Bu acıda 32 bin bölücü 0,14 kilometre. 400 metre 0,14 kilometredi. Kilometreler ihtar gelecek, suret kilometre demek gelecek, kilometre ihtar gelecek. Olacak cevap olacak, kilometre kvadratta. 32.000'i 0,14'e bölündüğünde düşecek 80.000. 32.000'i 0,14'e bölündüğünde düşür 8. 0,14'e bölündüğünde düşür 80. 1000'de 3 sıfırda artırır 80.000 kvadrat kilometre. Demek ölçen saati 80.000 kvadrat kilometredi. Şimdi 80.000 kvadrat kilometrede 8 milyon eper ehali yaşıyor. Bir de diyelim 80.000 kvadrat kilometrede 8 milyon kvadrat 8 milyon nefer ehali yaşıyor. Bize diyor sıklığı taptığınız sıklığı 1 kvadrat kilometre neçe nefer ehali yaşamasını gösterir. Yani tanesimiz böyle olacak. 80.000 kvadrat kilometre 8 milyon 1 kvadrat kilometre 2. Böyle tanesi kurduk. 80.000 kvadrat kilometre 8 milyon 1 kvadrat kilometre 2 nefer ehali yaşıyor. O da beraberdi. 1 milyon kvadrat kilometre vurduk 8 milyona bölüyoruz 80'e. 8 milyonu 80 bine bölündüğünde düşür 100 nefer. 8 milyonu 80 bine bölündüğünde düşür 100 nefer. Demek ki 1 kvadrat kilometre ehalinin orta sıfırı 100 neferdi. Cevap olur 100. Midyası bir bölgenin 25 milyonluk haritede regionun arazisi 8 santimetre kvadratta göstermiştir. Ehalinin sıklığının 80 nefer bölgenin kvadrat kilometre olduğunu bilerek regionun ehalisinin ümumi sayını hesaplayın. Demek bir bölgenin 25 milyon midyası haritede 1 santimetre uygun gelir. 25 milyonda son 5 sıfırı postluk yani 100 bine bölsek ilerici 250. Demek 1 santimetremiz 250 kilometre uygun gelir. 1 santimetremiz 250 kilometre uygun gelir. Bize lazım 1 santimetre kvadrat tapak. 1 santimetre kvadrat tapak dönüşte 250-350'ye vurmalıyor. Bu tür yazılır. Demek ki 1 bölgenin 25 yönünde 1 santimetre 250 kilometre uygun gelir. 5 sıfır atanda bunu görürsünüz. Şimdi 1 santimetre kvadrat beraberdi. 1 santimetre beraber 250 kilometre, 1 santimetre kvadrat beraber 250 kilometre burası 250 kilometre. O diyecek 62.500 kvadrat kilometre. Demek ki bu haritede 1 santimetre kvadrat 62.500 kvadrat kilometre. 1 santimetre kvadrat 62.500'di. Ve haritada bu 8 santimetre kvadrattı. O halde ölçenin saati ya regionun saatini tapmadığı ötürü 62.500'i 8'e vurmalıyor. Onun için 8 santimetre kvadrat beraberdi. 8 burası 62.500 o da beraberdi 500.000.
Deməli, ölkənin saati 500 min kvadrat kilometrdir. Bu 500 min kvadrat kilometr saati olan ölkədə 1 kvadrat kilometr yaşayır 80 nəfər. 1 kvadrat kilometrdə 80 nəfər yaşayır, 500 min kvadrat kilometrdə 2 nəfər yaşayır. Tənasübümüz bucuna olacaq. Deməli, belə deyirəm, 1 kvadrat kilometrdə yaşayır 80 nəfər, 500 min kvadrat kilometrdə yaşayır 2 nəfər. Tənasübümüz belə. 1 kvadrat kilometrdə 80 nəfər, 500 min kvadrat kilometrdə 2 bərabərdir. 500 min, burasının 80 nəfər bölünsün 1-ə. 500 min, burasının 80 bölünsün 1-ə, o deyəcək 40 milyon nəfər. O deyəcək 40 milyon nəfər. Deməli, regionun əhalisinin ümumi sayı deyəcək 40 milyon nəfər. Möhtədə milyon nəfər yazdığına görə cavabı biz elə 40 şəklində yazacaq. Cavab beləkində cavab olacaq 40. Belə. Ölkə əhalisinin 35 milyon nəfərdir. İqtisadi cəhətdən PR əhali onun 45%-nə, işsizlər isə 7%-nə bərabər olarsa, əmək qabiliyyətli əhalinin sayını hesablayın. Əhalinin cəmi sayı 35 milyon nəfərdir. İqtisadi cəhətdən PR əhali onun 45%-nə, işsizlər isə 7%-nə malikdir. Deməli, iqtisadi cəhətdən PR əhali və işsizlər cəmi edir 45, o da 7 edir 52%. 52%-miz 35 əhalinin ümumi sayı 35 milyondur. 35 100%-miz 35 milyondur. Belə əbərə belə eləyəcək. 45 üzərindən 7 gəlir 52%. 100%-miz 35 milyondur. 52%-miz 2-dir. Bu bizim əmək qabili əhalinin sayını tapmamıza imkan verəcək. Belə deyirəm 45 üzərindən 7 eləyəcək 52. 45 üzərindən 7 eləyəcək 52%. İndi 35 100%-miz 35 milyondur. 52%-miz 2-dir. Deməli 100%-miz 35 milyondur, 52%-miz 2-dir. Deməli ümumi əhalinin 52% deməli əmək qabiliyyətli əhalidir. Deməli bu kasıb ölkədir. Varlı ölkədə bu şeydir. Birinci ölkələrdə bu rəqəm 60-dan yuxarı olur. Azərbaycan özündə də bu rəqəm 60-dan yuxarıdır bu rəqəm. Deməli x bərabərdir 52 burasının 35 milyon bölünsün 100. 52 burasın 35 milyon bölünsün 100. O deyici 18,2 milyon. Deməli, bu ölkədə əmək qabiliyyətli əhalinin sayı 18,5 milyondur. Fikir verin. 35 milyonun 18,2 milyon əmək qabiliyyətlidir. Və indi burada 16,8 milyonda əmək qabiliyyəti olmayan əhali var. Ya 65 yaşdan yuxarıdır, ya da ki yaşı 16'dan az olanları cəmi edir 16,8 milyon. Deməli bu ölkədə əmək qabiliyyətli əhalinin sayı edir 18,2 milyon nəfər. Ki əmək qabiliyyətli əhalinin bizə sayını istəyirdi. Cavab olacaq 18,2 milyon mötədə yazılıb. Cavab oldu 18,2. İsveç əhalisinin milli tərkibinin 65%-ni Almanlar, 19%-ni Fransızlar, 10%-ni isə İtalyanlar təşkil edir. Ölkənin əhalisinin sayının 7,2 milyon nəfər olduğunu bilərək digər xalqların sayını hesablayın 1000 nəfərlə. Deməli, əvvəla biz Alman, Fransız, İtalyan mənşəllərin cəmi neçə faiz təşkil etdiyinə baxaq. 65, 19, 84, o da 10, 94%. Deməli, 94% bu Alman, İtalyan, Fransızlardır. Deməli, 6% milli azlıqlardır, qalan xalqlardır. Və cəmi əhali 7,2 milyondur. Əvvəla bunların cəmini yazaq. Deməli 65, 19, 10 elədir 94%. Deməli 6% qalan əhalidir. 100%-dən 94%-ü çıxanda 6% qalır. 6% digər xalqlardır. Digər xalqların sayının neçə min nəfər olduğunu tapmalı yox. İndi bunun üçün 100%-miz 7,2 milyon tənasibimiz bir olacaq. 100%-miz 7,2 milyondur. 6%-miz 2-dir. Belə bir tənasib quracaq. 100%-miz 7,2 milyondur, 6%-miz x bərabərdir. 6% burasının 7,2, bu deyici 43,2, onu da 100 milyon. O da 100 bölündə düşəcək 432 min. Deməli, digər xalqların sayı 432 min nəfərdir. 7,2 milyon nəfərin 432 mini qeyri xalqlardır. Yəni, Alman, İtalyan, Fransız deyir.
6 parazmin 50 432 min. Cevap olur min müteddi yazıldığında cevap olur 432. Belçika halkının milli teşkilini 55 faizini Flamandlar, 33 faizini ise Valonlar teşkil edilir. Ölçenin ehasının 10.5 milyon nefer olduğunu bilerek diğer halkların sayını hesaplayan bir hakkı mesele kimi. Demeli Flamandlarla Valonların cemi pay edecek 88 faiz, 55 faizini 33 edecek 88 faiz, 188 şahında edecek 12 faiz, demeli diğer karlar 13 faiz teşkil edilir. 100 faizimiz 10.5 milyondu, 13 faizimiz ikisi temasımız belli olur. 100 faizimiz 10.5 milyondu, 13 faizimiz ikisi x beraberdi. 12 burasının 10.5 bölünsün 100, o derecek 1 milyon 260 bin nefer. 1 milyon 260 bin nefer. Şimdi orada min yazıldığına göre, biz yazıyoruz min 260. Bir yere min yazda yazıldığına göre yazıyoruz min 260. Cevabımız olacak min 260. Galiba Avrupa'da ehalinin sayı 190 milyon nefer. Ehalinin tabi artımı ise her min nefere 1 neferdir. Şarkı Avrupa'da ise ehalinin sayı 295 milyon nefer ve her min nefere tabi artım menfi 1 neferdir. Gerbi Avrupa'da 50 tabi artım Şarkı Avrupa'da neçe min nefer çok olduğunu müeyyen edin. Demek ki Gerbi Avrupa'da artım var, Şarkı Avrupa'da ehalinin tabi azalması var. Evvela ayrı ayrı ölçülerde demek ki ehalinin sayını tapar. Demek ki Gerbi Avrupa'da 190 milyon değil, tabi artım min nefere 1 neferdi. Şimdi bunu hesaplayalım, tanıtım bulacak. Mine 1 nefer artır, 190 milyonu eksi. Tanıtımımız böyle olur. Galiba Avrupa için bu. Demeli, mine 1, 190 milyonu eksi. Böyle tanıtım kurulur. Mine 1, 190 milyonu eksi. X beraberdi. 190 milyonu vurduk bile. Hele kaldı 190 milyon, 190 milyonu. Mine bölündü şu 190 bin nefer. Demeli 190 bin nefer, demeli burada ehali artacak. Yani ehalinin sayı olacak 190 milyon 190 bin nefer. 190 milyon 190 bin nefer olacak. Bir yıldan sonra. Şarkı Avrupa'da ehalinin sayı 295 milyon nefer. Ve her bin nefere tabi artım bir neferdi. Şarkı Avrupa için ne diyecek? Mine menfi bir. Tanasımız bir olur. Mine menfi bir. Mine menfi 1. 295 milyona x. Babucu tanesi vurdu. Mine 1, 295 milyona x. Bu da eleyecek. 295 milyonu menfi 1'e buranda. Mine bölündü eleyecek. Menfi 295 bin. Demeli Gerbi Avrupa'da bir ilde 190 bin nefer artır. Şarkı Avrupa'da bir ilde 295 bin nefer azalır. Bir cennet olsun. Gerbi Avrupa'da illik tabi artım Şarkı Avrupa'da neçe min nefer çoktu. Gerbi Avrupa'da illik tabi artım 190 bin 295 binden ne kadar çoktu. Bu için 190 binden çıkacak 295 bini 485 bin nefer diyecekler. Demek ki Gerbi Avrupa'da artım illik tabi artım Şarkı Avrupa'dan 485 bin nefer çoktu. Cevap olacak neçe bin nefer? Cevap olacak 485. Mini yazdı meselede verdiğine göre daha o yazmayacağım hiç. Cevap olur 485. Şarkı Avrupa'da halde sayı 296 milyon nefer. Her bin nefere göre tabiatın menfi birdir. Demografik göstericilerin değişmediği şeraitte 5 yıl natura regionda ehalinin sayının neçe min nefer olabileceğini hesaplayın. Min nefer de ifade ediyor. Bir hakkı için tenasül kuracak. Mine menfi 1 296 milyona x. Mine 1 296 milyona x. X beraberdi. 296 milyon burası menfi 1 bölüsü min edecek. Menfi 296 bin. Demeli bir ilde 296 bin nefer ehvalı azalır. Bize diyor ki 5 ilden sonra o yüzden 5'i bırakıyor menfi 396'ya. 5'i bırakıyor 296 ilice 1 milyon 480 bin.
Adici bu menfidir bu. 5'i vurduk. 296'ya 1.480.000 ehali azalacak. O cüde 296 milyonla bu 1.480.000'e çıkmak lazım ki 5 yılda sonra regionda ehalinin sayının neçe bin nefer olduğunu tapak. Şimdi bu için de 296 milyondan 1.480.000'e çıkanda eleyecek 294.520.000. Müötede 1000 nefer yazdığına göre şu anlar. Müötede 1000 nefer yazdığına göre. Bizim cevabımız böyle olacak. 294.520. Tabi mini yazmayacak. 3'ten 0'a. Yani min sözünü yazmayacak. Yazış ele, cevap ele böyle olacak. 294.520. Sanki 294.520. Aslında kalsa bu böyle okunur. 294.520.000 nefer. O yüzden cevap olur 294.520. Bu şekilde. Biri yazacağız cevabı. Altı rakamla. A ölçüde halının sayı 63.3 milyon nefer. Her min nefere düşen tabi artım ise 4 neferdir. B ölçüsünde bu rakamlar muvafık olarak 63.7 ve 4 neferdir. A ölçüsünde halinlik tabi artımı bir ölçüsünden neçe min nefer çok olduğunu tabın. Tanışımımız böyle olacak. Mine 4, 63.3 mine 2. 63.3 milyona 2. Böyle tanışı kurulur. Mine 4, 63.3 milyona 2. X beraber 63.3 milyon burasının 4 bölünsün 1000 inecek 253.200. Demek 253.200 nefer demek A ölçüsünde ehali artımı var, tabi artımı var. Bir ölçüsüne bakalım. Bir ölçüsünde demek orada da mine 4'ti. Mine 4 63.7 milyona X. Mine 4 63.7 milyona X. X beraberdi. 62.7 milyon burasının 4 bölünsün 100 edecek 250.800. 250.800. Şimdi bizden sonraki A ölçüsünde ehalinin illik tabii artımı B ölçüsünde neçe min nefer çok olacak? Bu acılda 253.000'den 250.800'ü çıkacak. 253.200'den 250.800'ü çıkacak. 253.200'den 250.800'ü çıkan deyince 2400 nefer. Bizde 2400 nefer. Bu müötede min yazdığına göre min yazdığına göre biz yazdığımız 2.4 2.4 min 2.4 min da 2400 yazabilmez yazmalı 2.4 min meselenin yazısında var. Cevabımız olacak 2.4. Bu şekilde aşağıda gösterdim. Cevabımız 2.4. 2400 nefer A ölçüsünde artım B ölçüsünden çoktu.
Ölçü hasıl sayı 40 milyon neperdir. Ehalinin 60% emek ihtiyattır. Emek ihtiyatlarının 75% 3. 4. sektörlerde çalışır. 1. ve 2. sektörde çalışanların sayını hesaplayın. Demek ki 40 milyonun 60% tabacık. Bunun için tenasip kurulur. 100%'miz 40 milyondu, 60%'miz x'ti. X beraberdi. 60% bölünsün 40 milyon bölünsün 100, 24 milyon. Demek ki ölçüde 24 milyon emek ihtiyatı var. Bu 24 milyonun 75% 3. 4. sektörde, 25% 1. 2. sektörde çalışır. 100'den 75 çaldı, 25 aldı. Tenasibi böyle kurdu. 100%'miz 24 milyondu, 75%'miz x'di. X beraber 75% 24 eleyecek. Bölünsün 100'e bölündüğü için 18 milyon. Demek ki 24 milyonun 18 milyonu çalışır 3. 4. sektörde. İnşa etmiş ölçülerdeyim. 18 milyonu çalışır 3. 4. sektörde. 1. 2. sektörde çalışanların sayı tabi oluyor diye 24 milyonun 18 milyonu çıkmağı lazım. 24 milyonun 18 milyonu çıkandığı ilerici 6 milyon. Cevap olur 6. Cevap olur 6. Şimdi bunu şu olarak siz özü bir kere çete yolla da tapabilirdiniz. Evvela bu 24 milyon demeli emek ihtiyatını tapandan sonra 100'den 75'i çıkıp 25 alardınız. 100'den 75'i çıkıp 25 alardınız. Bir başa belirleyerdiniz. 100%'miz 24 milyondu, 25%'miz ikisi. Bundan bir başa birinci, ikinci sektörde çalışanları tapma olardı. Bir de diyelim, 100%'miz 24 milyondu, 75'in yerine 25 yazıp bir başa birinci, ikinci sektörü tapabilirdi. 75'in yerine 25 yazan da. Yani x beraber olardı onda. 25 burası 24. 25'i 24'de vurup 100'e bölündü, hele bir başa 6 milyon alardı. O tüne diyelim olardı. Şimdi burada 75'i biz vurmuşuz 24'de. Siz onu bir başa 100'den 75'e çıkıp 25% 24 bölünsün 100 alardınız 6 milyon nefer. Cevap milyon müötede yazıldığına göre cevap olur 6. Ölçü ağasının sayı 62 milyon 850 bin neferdir. İllik tabi artım her bin nefere 4 neferdir. Ehalinin sayının illik artımı 0.6% olarsa onun mekancı artımını hesaplayın. Demeli mine 462 milyon 850 bin x tanesimiz böyle. Mine 462 milyon 850 bine x beraberdi. 62 milyon 850 bin burasının 4 bölünsün bin edecek 251 bin 400 nefer. Demeli 251 bin 400 nefer ölçüde tabii artım var. Tabi artım 251.400 neperdir. Şimdi diyor ki ehalinin illiş artımı, ehalinin sayının illiş artımı. Ehalinin sayının bir ilde ne kadar ehal artım. Bu 0.16%, 0.16% min neper 6 demeyelim. Min 6 demeyelim. Onda bile bir tenasip vurdu. Min neper 6 neper artırsa 62.850 mine ne kadar artacak? Mine 6, 62.850 mine artacak. İkiz o da beraberdi. 60.850 bin burasının 6 bölgesi binici 377 bin 100 nefer. Demeli demeli ölçeden 377 bin 100 nefer ölçede cem artım var 377 bin 100 nefer. Bunun 251 bin 400 neferi tabii artım hesabladı. 251 bin 400 nefer tabii artım hesabladı. Kalanı mekancı artımdı. Mekancı artımı yani gelmelerin hesabladı. Gelmelerin hesabına artım tabbağını ötü 377 bin 100 neferden 251 bin 400 nefer çıkma lazımdı. 377 bin 100 neferden 251 bin 400 nefer çıkandı. 125.700 nefer mekancı artım var. Demeli Çanar'dan bura bir ilde 127.570 nefer gelme var. Mekancı artım var. Cevap olur 125.700. Ölçüde halinin sayı ilinde bende 52.185.200 nefer. İlin sonunda ise 52.218.500 nefer olmuştur. Ehalinin sayı migrasya hesabına 13.9 bin nefer artmışsa tabii artımın ileride müeyyen edin. Demeli
Şurada bir ilde şu artı mı, cem artı mı tapak? 552 milyon 218 tam onda 5 binden 52 milyon 185 tam onda 2 bini çıkmak lazımdı. 52 milyon 218 tam onda 5 bin çıksın, 52 milyon 185 bin tam onda 2 bin. İlecek 33 tam onda 3 bin nefer. Ölçüde demeli ilerzinde 33.300 nefer ehali artmıştır, cem artım. Ama bunun 12.900 neferi gelmelerdi. Migrat hesabınadı. 12.900'dü. Bu 33.300'den 12.900'e çıkmakla tabi artım tapabiliriz. Bunun için 33.13.000'den 13.19.000'e çıkan da 20.14.000 tabi artım hesabınadı. 20.14.000 tabi artım hesabınadı. 12.19.000 gelmelerin hesabınadı. Migrat hesabınadı. Cem artımda 33.13.000'di. Demeli bizde soruşu tabi artım ilerine neçe nefer olduğunu verin. Tabi artım edilir. Min nefer yazdığı için 20.14. 20.14.000 tabi artımdı. Cevap oldu 20.14. Min müötede yazıldığını göre tabi mini yazılmıyor. Cevap oldu 20.14. Şuralar Ehal coğrafyasının 240 testi iyiydi. Testlerin içerisinde hayli meseleler artırıblar. Meselelerin yeni tipleri yoktu. Rencarenli yoktu ama müeyyen perkler var. Meseleler aslında gazi en sade şeydi. Sadece o çekinmeye lazım diyor. Bazarca çeşitli yollardan istifade edip meseleleri halletmeye lazımdı. Meselenin halli degiydi. Bu arkana sence burada sebep edebilmezsen. Bu kadar, sağ olun.